Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Göygöl rayonunda çaydan kişi meyiti tapılıb. Oxazın məlumatına görə meyit Gəncə çayının Göygöl rayonu ərazisindən keçən hissəsində tapılıb. Faktla bağlı Göygöl rayon prokurorluğunda araşdırma aparılır. Müğənni Türkan Vəlizadə sosial mediada paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, Müğənni yeni fotolarını izləyiciləri ilə bölüşüb. Fotoda Türkan dərin yarılı geyimi ilə diqqət çəkib. Onun paylaşımı izləyicilərin marağına səbəb olub. Fotolara çox sayılı bəyəni gəlib. Həmin fotoları təqdim edirik.